Qazaxıstanın xüsusi xidmət orqanları Almatı və Janbir vilayətlərində, eləcə də Almatı şəhərində antiterror əməliyyatı rejimini ləğv etmək qərarına gəlib. Bu barədə ölkənin Milli Təhlükəsizlik Komitəsinin mətbuat xidməti məlumat yayıb. Beləliklə, Qazaxıstanın bütün bölgələrində antiterror əməliyyatı ləğv edir. Əvvəllər antiterror əməliyyatı rejimi Qazaxıstanın yalnız bu 3 rayonunda saxlanılırdı. İxtişaşların təşkilatçıları və iştirakçıların müəyyən edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Silahların və partlayıcı maddələrin aşkar edilməsi üçün hüquq mühafizə orqanlarına avtonəqliyyat vasitələrinin hərəkətinə nəzarət etmək və onları yoxlamağa icazə verilir.